Ermənistan baş naziri Nikol Paşinyanın Azərbaycana qarşı sərt çıxışlarından xəbərdarıq. Ötən gün erməni baş nazir Azərbaycanın müharibəyə başlamalı olduğunu deyib. O, ermənilərin torpaqları sülhlə almadığını deyərək, Azərbaycanın da öz torpaqlarını döyüşərək almalı olduğunu söyləyib. Deyəsən, düşmən ölkənin hökumət başçısı ordusunun gücündən xəbərsizdir ki, belə fikirləri dilə gətirir. Politoloq Vasif Əfəndi Paşinyanın bu çıxışını Kanal Odusa şərh edib. Ermənistan baş naziri Nikol Paşinyanın Qarabağla bağlı verdiyi son bəyanatını təhlil edərkən, bu bəyanatın təşviş içərisində verildiyi hiss olunur. Nikol Paşinyan bir növ panikaya düşmüş kimi görünür. Məlumdur ki, hakimiyyətə gəlməmişdən öncə meydanlarda çıxışlarında Nikol Paşinyan Qarabağla bağlı bir qədər mülayim və loyal mövqe nümayiş etdirdi. Hakimiyyətə gəldikdən sonra düşdüyü vəziyyət onu bu sayaq daha sərt bəyanatlar verməyə məcbur edib və bu səbəblər hansılardır? Bir ona qiymət vermək istəyirəm. Sentyabrın ilk 10 günlüyündə Ermənistan baş naziri ilə Rusiya prezidenti Putinin görüşü öncəsi Rusiya prezidentinin köməkçisi Yuri Uşakov tərəfindən bir bəyanat verildi. Bu bəyanatda Nikol Paşinyandan açıq və ciddi danışıqlar gözlədiyini bildirdilər. Əslində, açıq və gizli danışıqlar terminin işlədilməsi Ermənistanın Rusiya qarşı mövqeyinin dəqiqləşdirməsi tələbi idi. Ermənistanda baş vermiş siyasi hakimiyyət dəyişikliyi Rusiyanın gözləmədiyi və nəzarət edə bilmədiyi bir proses idi. Hadisələrin arxasınca sürünən Rusiya revanş götürmək niyyətini gizlətmir. İndiyə qədər Putin Paşinyanla 3 dəfə görüşüb və 3 dəfə telefon danışıqları aparıb. Yəni, bu, ictimaiyyətə məlum olan görüşlərdir. Göründüyü kimi, bu görüşlərin konkret nəticələri olmayıb və Paşinyan Rusiya qarşısında Qarabağ klanı dövründəki güzəşləri təkrarlamaq niyyətində deyil. Meydanlarda erməni xalqına gem olub vədlər verən Paşinyan korrupsioner Qarabağ klanı tərəfindən ciddi maneə rastlayır. Üzləşib. Bu klanın Putin tərəfindən idarə olunduğu da sirr deyil. Görünür, Putin Rusiya yönümlü olmayan bu iqtidara iqtisadi dəstək vermək niyyətində də deyil. Bəzi ekspertlər bu görüşlərin baş verilməsini Paşinyan istəyək kimi qələmə versilər də, gerçəkdə danışıqların davam etməsini tələb edən Rusiya tərəfidir. Bu görüşdən Rusiyanın da istəkləri var. Bu ilin əvvəlindən torpaqlarımızın işğaldan olunması istiqamətində ciddi irəliləyişin olduğu da göz qabağındadır. Azərbaycan bu istiqamətdə həqiqətən də ciddi iş aparır. Həm hərbi sənayemizin güclənməsi istiqamətində, həm də xarici siyasətimizdə ciddi danışıqlar getdiyi məlumdur. Hərçənd regionda baş vermiş, daha doğrusu regionda davam edən danışıqları ilk növbədə Suriya ilə bağlı kimi görünsə də, əslində bu danışıqların tərkib hissələrində bir də Qarabağ danışıqlardır. Putinin, Angela Merkelin Bakıya gəlişində təbii ki, Qarabağ məsələsi müzakirə olunub, eləcə də Rusiya qarşısında ilk növbədə 5 rayonun azad edilməsi tələbləri qoyulub. Rusiya isə Ermənistanın bugün Rusiya qərbi yönlü siyasət aparmasından təbii ki, hiddətlənib. Bir növ elə bil ki, 5 rayonun qaytarılması təkliflərinə razılıq verdiyi kimi görünür. Təbii ki, bu ehtimallardır, lakin baş verən gəlişmələrdən bunu hiss etmək olur. ATƏT-in üzvü kimi olan Rusiyanın və digər Almaniyanın Qarabağ danışıqlarında artıq müəyyən bir nəticə gəlməsini tələb etməsi Ermənistana çıxılmaz vəziyyətə qoyub. Çünki Paşinyan da bugün bu danışıqlara imza atarsa, özünün hakimiyyətinin də təhlükə qarşısında olduğunu başa düşür. Ona görə də ilk növbədə belə bir sərt bəyanat verərək gələcəkdə torpaqların işğaldan azad olunması prosesi başlayarsa, bir növ özünü sığortalamağa çalışır kimi düşünmək olar. Həmçinin Azərbaycan
MDB dövlətləri arasında da bu istiqamətdə ciddi işlər aparır. İnandırıram ki, sizi MDB dövlətləri tərəfindən Rusiya və Ermənistandan Qarabağla bağlı ciddi və açıq mövqeyin ortaya qoyulması tələb olunacağı gün də uzaqda deyil. Nikol Paşinyanın son Moskva səfəri bir çox məsələləri də aydınlıq gətirdi. Paşinyan görüşünün gərgin keçməsi, səfərdən dərhal sonra isə erməni liderinin verdiyi qarmaqarışıq bəyanatlardan hiss olunur ki, ilk növbədə Dağlıq Qarabağın Ermənistana birləşməsi ilə bağlı verdiyi bəyanat onu deməyə əsas verir ki, görüş zamanı Paşinyan Putindən istədiyini ala bilməmişdi. O Putindən edəcəyi güzəştlər hesabına Qarabağla bağlı siyasi dəstək istəyinə rədd cavabı aldıqdan sonra tələmtələnsik bu sayaq bəyanatlar verməyə məcbur olmuşdur.